deyən çox məlumatım yoxdur. Ancaq mən öz şəxsi fikrimcə, yəni Mehman Hüseynov bugünkü də milli qəhrəman adına ucalacaq qədər ölkə üçün xeyirli bir işlər görüb. Yəni bugünkü gündə o ömründən 2 il həbs yatıbsa, mən biləm 2 il olub da həbsi. O xalqın uğrunda olub. Yəni bizim, yəni bu hal-hazırki hakimiyyətin ədalətsizliyini çəkib etirə verdiyinə görə, onu bəzi cürətli çatmayan insanlar deyə bilmədiyi sözləri o dediyinə görə, onu, yəni belə deyək də, 2 il həbsə uğradı. Yəni o öz anasının da dəfninə heç gəlib düzəməli iştirak edə bilmədi. Yəni onu mən ancaq belə bir insan kimi tanıyıb, milli qəhrəman, yəni adına ucalacaq bir qəhrəmanımızdır. Sözün düzün deyən oğlandı, mərd oğlandı. Bəzi dırnaq arası mən deyərdim ki, heç qorxmadan sözü deyirəm, 9-cu 10-cu sinifə qədər oxuyub məktəbi, orta məktəbi bitirə bilməyən indiki dırnaq arası nazirlərimiz var. Onların malları, mülkləri, onların sahib olduqları ki, belə deyək də, oğurluqla, talancılıqla ələ keçirdikləri malları, mülkləri Mehman Hüseynov qorxmadan çəkib efirə verdiyinə görə o, yəni belə deyək də, bir ildən, 2 ildən də çox həbsə məruz qaldı. Yəni belə deyək, o əgər böyük bir cinayət işləmiş olsaydı, cənab prezident bunu əhv eləməzdi. Mehman bizim qardaşımızdır. Çox yaxşı olardı. Allah onun canı sağ eləsin. Onu təbrik edirəm burdan. İnşallah azadlıqda xoşbəxt olar. İndi eşitdiyimizə görə, bildiyimizə görə, yəni başına çox onu gətirilir. Onun Allah anasının da atasına rəhmət eləsin. Onun canı sağ eləsin. Onun kimi oğlanlarımız azdır. Allah hamısı da var olsun. Nə bilim? Çox şey başına gətirib onun ermənilər, onu şeyləyib, döyüb, şeyləyib, ona işkəncələr çox edib. Allah kömək olsun. Onun haqsızlığı gətirib, nə gətirib onun başına, ancaq haqsızlığı gətirib onun başına. Blogger də yazır, internetdə baxırıq, izləyirik onu. Bugün də azadlığa çıxır, şükür Allaha. Təbrik edirəm, sonra çıxmaya münasibatı ilə. Belə də eşitmişəm Twitter-də, internetdə onun haqqında konuşur. Blogerdir, insanların, necə deyim sizə, ümumiyyətlə şəhərdə olan, respublikada olan hadisəni işıqlandırardı, müsbət. Mehman Hüseynovu mən təbrik edirəm, həmişə azadlıqda olsun, həmişə evində, işində, ailəsində olsun, çöldə, bayırda olsun. O məhbusda, zindanda olan bütün ustaqlara da azadlıq arzulayıram. Allah onların qapısına yolunu açıq eləsin. İnşallah onlar da azadlığa çıxsın tezliklə. Mehman mənim bir qardaşımdır, bir yoldaşı, bir dostumuzdur, bir mübariz bir insan kimi. Onu mən bir əqidəli bir insan kimi tanıyıram. Ona uğurlar arzulayıram. İnşallah görüşərik. İnşallah qələbə meydanında görüşərik. Bu mübarizədə azadlıq yolunda, bu rejimə qarşı, haqsızlığa qarşı, insanların hüquq pozuntularına qarşı, bu oğru, bandit, məmur haqsızlıqlarına qarşı biz Azərbaycan xalqına o çox şeyləri açıb göstərdi. Səhərimiz təxminən 2 il əvvəl həbs olmuşdu da, Mehman Hüseynov. Yəni o həbs olduğu müddətdən yəni dəstəkləmişəm də həmişə onun. Yəni fikirlərinə də həmişə münasibətim yaxşı olub. Yəni ölkədəki problemləri bilib də həmişə. Mən istəyərdim ki, yəni onun kimi cəsarətli jurnalistlər çox olsun, sayları çox olsun da. Və mediaya yəni çıxışları olsun da, yəni televiziyaya çıxışları olsun həmin jurnalistlərin də ölkədəki problemləri həmişə canlanmasın. Lap yaxşı, həmişə azadlıqda olsun, hər istədiyinə nail olsun.